Salam değerli izleyiciler. Videonu beğenip kanala abone olun ki videodan daha çok insan məlumatlansın. Önceden teşekkürler. Azərbaycan gec-tez Qarabağ ermənilərini Laçın dəhlizini açacaq, amma vaxtaşırı bu dəhlizi açıb bağlayacaq ki, ermənilərin əhəmiyyətli hissəsi Naxçıvana dəhliz alana qədər hamısı yox, əhəmiyyətli hissəsi çıxıb geçsin. Turkustan az xəbər verir ki, bu sözləri Ermənistanın keçmiş başnaziri Grant Baqratyan yerli mediaya müsahibəsində deyib. Praqada Ermənistanın Artsax xalqının öz müqəddəratını təyin etmə hüququnu qeyd etmədən Azərbaycanın ərazi bütövlüyünü tanıyacağı elan edildikdən sonra Azərbaycan Artsaxı özününkü hesab edərək təxribat etmək qərarına gəldi. Sülh məramlılar 9 noyabr bəyanatına istinad edərək, Artsaxın nizamlanmamış statusuna işarə edərək, bu hüququn genişləndirilməsi təklifi ilə Laçın dəhlizinə nəzarət etmələrindən narazı qaldılar. 4 ildən sonra biz ermənilər siz Artsaxı Zəngəzurdan keçən dəhlizi görəcəyik. Zəngəzurdan dəhliz alan kimi Bakı bütün dünyanın gözü qarşısında Artsaxı dağıdacaq, heç kim bir söz deməyəcək. Zəngəzuru saxlamaq istəyiriksə Artsaxı da saxlamalıyıq, Baqratyan bildirib. O bildirib ki, Cermux və Qafanda hər yerdə ev satılır, 4 ay əvvəl isə belə deyildi, yəni ermənilərin Zəngəzurdan ovulması problemi var. Keçmiş baş nazir xatırladıb ki, Qərb Zəngəzurdan keçən dəhlizə qarşı çıxmadı. Ruslar isə bildirdilər ki, yolun Ermənistanın suverenliyini pozmayan statusu olmalıdır. İrəvandakı hakimiyyət bu argumentdən istifadə etmək əvəzinə günahı Ruslarda gümrüdəki bazada axtarmağa başladı. Nə qədər ki, Rusiya faktoru var, Paşinyan üçün Zəngəzur problemi var, Nikolanın xəyanətinə işarə edəcək bir şahid var, ona görə də Paşinyan bundan qurtulub, xalqın köçəri olması bahasına hakimiyyətini əbədiləşdirəcək, Baqratyan vurğulayıb. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.